Biz ağlayarım, bu kızı ben gözlerim. Nadir Ağabeyovun bir aylıq SMM kursuna qoşulmuşdum və artıq bir ayım tamam olub. Sertifikatımı götürməyə gedirəm və yenə gecikirəm. Getdik. Çox çətinliklə tapdıq bu arada. Biz çox cahiliyyətdəki bu yer çox qarşıdır. Düzdür, tapdıq. Tapdıq, şükür. Burada nə qədər pul yazmışsınızsa, nə qədər məntlər qeydləmişsiniz, büdcə qeydləmişsinizsə, o qədər pul çıxacaq kartınızdan. Və reklamlarınızı aktivizasiya üçün uyğun şəkildə belə deyim, paylayacaq. Kırmızı dırnaqlarla sertifikat almağa getməyin. Çünki sertifikatımın üzü bura yaman günə qaldı. Bura dırnaqlarıma görə. Talihsiz hekayəm bugün danışacağım. Bir de niyə Kiev sarıl? Çünki başqa yerdə yeri doymur. Yani o qədər pul verməkdənsə Kiev sarıl. Birinci burada yeri söyləyir, burada açıqdır. Burada mən könüllüydüm. Burada dayanırdım, burada. 2 saat əvvəldən qərarlaşdırmadım ki bunu. Əsəbləşmə. Nigarın gül səhifəsini qeyd edirik. Neçə gün əvvəldən xəbər verməlidirlər? Əgər 13 gündürsə, bir gün əvvəldən. Amma 25, 30, bundan daha çoxsa 3 gün əvvəldən. Xahiş edirəm, bunu nəzərə alın, siparişlərinizi elə verin. Bugün çox əsəbləşdim. Bugün bura gəlməyim elə bir ki... Şeytanın şeyi üstündəydi. Nə olub ki? Həmişə elədiyim makyaj eləməyə çalışdım. Çox bərbad göründüm. Yəni otur az qala ağlayacaqdım. Çünki ağlamadım ama çünki makyajım pozulacaqdı. Daha çox vaxtım gələcəkdi. Mən yarı düz 1 saat yarım gözlətmişəm. Bəli. Məni. 1 saat. Ay nə gözəl görünürsən. Həqiqətən. Düz 1 saat yarım bu qızı mən gözlətmişəm. Yəni hansı haqla? Bir dənə müştəri var idi. Dirəşib ki, mənə bugün çatdırılma eləyim. Mən də bugün çatdırılma günüm deyil. Dirəşib ki, bugün çatdırılma eləyim. Mən də deyim ki, xanım, bəs iki işləmiş, ikiyə qalmış. Yəni, səndə keysdə, yəni... Çox da önəmli bir şey deyil. Dirəşib ki, bugün, hə, bugün. Mən də dedim ki, okey də, yaxşı. Biz ikini işləmiş, ikiyə qalmış, mən sizə çatdırılma eləyə bilərəm. Amma normalda bugün çatdırılma günü deyil. Mən bir yandan bunun stresi yazır oradan ki, xanım, nə oldu falan. Deyirəm ki, hələ çıxmadı. Neyse. Evet, ay xanım, ben deyirəm ki, tələsirəm. Gözlüyüm bir dəqiqə, bəlkə belə gedək. Hə, deyirəm ki, gözlüyüm. Xanım, ben deyirəm ki, bu çayın çatdırma günü olsa deyil. Mən evdən də çıxmadım. Neyse, sonra nə oldu? Normalda hər gün yenildim, qoftan tapa bilmirəm. Aralı, burada onu da əsəbdən az qala divarı yiyəcəkdim. Çünki normalda həmişə giydiyim qoftadır. Bu qofta nətər tapılmaya bilir. Amma vaxt vura bilmələr. Ayda müştəri də bir yandan yazır və dəli oldum. Axır mənim bilirsiniz də, qarda bulmat, mən götürmürəm sifarişi. Başımdan bir qaynar sifariş nə idi? Qaynar bilən suda güldü. Yəni, bayaqdan məni stresi salan sənsən və sonra bilirsin ki, sifarişi götürmürəm. Belə şeylər o qədər adamı əsəbləşdirir. Bəlkə də sizin üçün belə adi bir şey gələr və çox deyindiyim kimi görünər. Amma həmin situasiyada insan çox əsəb keçirdir. Çünki sən orada başqa stresləsən. Sənin bugünkü iş qrafik və aid deyil bu. Biri səndən xahiş edir. Sən də onun xahişin yerinə salmamaq çalışır. Sonra sən minnə. Sonra pul atmışam. Yazıb ki, bax belə. Nida ilə. Bax belə. Mən metroya düşmüşəm. Mən gələndə bir saniyənin içəri şəhəri minə bilmədim. Sonra Dərnəgül qatarı gəldi. Dün ki, bu keçsin sonra minə. Bu da keçdi, Dərnəgül də keçdi. Sonra yenə Dərnəgül yazıldı. Neysə, mən bu Dərnəgül də keçsin. İçəri şəhəri gözləyirəm də. Mindim, gənclə deyir ki, qatar Dərnəgül stansiyasına gedirəm. Dəli oldum. Yəni, bayaqdan heç bir qatarı gözlətmədən gedib orada gözləyib. Neysə, çox əsəb keçirdim, həqiqətən.
Ve bugün şekil çektirmek istiyordum. Hiç o şeyde olmadım. Ama ki paltarımızı göstereyim. Çünkü bugün çok keşke giymişim. Gel. Harada göstereyim? Burada. Burada doyu tanesi. Göster bakalım. Ben yapmıyorum. Gelin o tarafı gösterelim size. Burada yaxşı alınmadı. Ne var düşünmeyin ki çok değil. Ama hakikaten çok burada koymağın yeri yoktu. Ama çok əsəb keçirdim. Hakikaten. Ne bura koyuyorum? Hala bura koyuyorum. Bakın indi atıp bize. Hiç görünmür ki. Elbette qara bir şey giymişim burası var. Ne böyle. Yok gel başka yere koyalım. Çok sürdü de kalın. Sür. Üstten köyünüyüm gitti. Ne sen çekebilmedi de. Evet, normal çok sade göründü. Ama hakikaten ben köyünüyüm. Paltamdan çok şey uyumluydu. Karaçılar el çekmedi de. Karaçısız. Qaydan öz ülkemize xayrın yeri. Bu sesle o kadar xayrım gelir. Haydi ağaç ne güzel gördüm. Şey görünürsen yine boy. Bir tane siparişlerimize bakalım. Ne kadar da çok. Ama burası çok sakin, çok güzel yerdi. Tam sohbet edemeli yer. Ha, hakikaten tam sohbet edemeli yer. Kardeşim Macaristan'da təhsil alır və semestr imtihanlarından sonra Bakıya gəlmişdi. Biz də qərara gəldik ki, şəhərə çıxaq. Burada maraqlı bir Meksikan restoranına getdik və taco sipariş vermişdik. Açıqı çox da acılı şeylər xoşlamadığım üçün takonu axıra qədər yiyə bilmədim. Let me see what spring is like on.